Moskvanın 300 ildən çox tarixə malik Botanika bağında açılan Xarı Bülbül sərgisinə maraq olduqca böyükdür. Təqdim edilən əsərlərdə Rusiyalı və Azərbaycanlı gənc rəssamların gözü ilə 2-ci Qarabağ savaşında əldə edilən qələbənin rəmzləri kağız üzərində yağlı boya ilə öz əksini tapır. Tədbir çərçivəsində Botanika bağının kolleksiyasına dünyanın ən böyük kolleksiyalarından biri sayılan bitki üzrə kolleksiyasına Azərbaycanın incə nümunələrinin bir neçə bitkisi təqdim olunacaq. Beləliklə, bugünləri Moskva şəhərində, Botanika bağında Azərbaycan gəncliyi qələbə gününü qeyd edir. Azərbaycanlı rəssamların Qarabağda zəfərə aparan yol tablosu və qəfəsdən qurtulan Xarı Bülbül kompozisiyası sərginin əsas eksponatları hesab olunur. Bu Xarı Bülbüldür. Xarı Bülbül bizim Qarabağda bitdiyinə görə mən bunu belə çəkdim ayrıcalıqda. Bu isə bizim simvolumuzdur, Xarı Bülbül simvolu. Ən çox belə şəhid anaları taxır belə boyunlarında. Ona görə də onları da çəkdim. Здесь я постаралась совместить два символа это Россия. Mənim çəkdiyim tabloda Rusiyanın rəmzi olan Yasəmən quşu və Azərbaycanın rəmzi olan Xarı Bülbül əks olunub. Bunlar iki ölkə arasında dostluğu və əməkdaşlığı göstərir. Rusiya və Azərbaycan hər zaman dost ölkə kimi qalacaq. Россия с Азербайджаном всегда рядом, всегда вместе. Azadlığın və ədalətin rəmzi olan Xarı Bülbül çiçəyi sərgidə bütün rəsm əsərlərinin əsas personajıdır. Сегодня у нас очередной праздник в ботаническом саду МГУ «Аптекарский огород». Выставка азербайджанских художников. Bugün bizim botanika bağı üçün də bayramdır. Burada Azərbaycanın rəmzi olan Xarı Bülbülə bu möhtəşəm gülə həsr edilmiş rəsm sərgisi keçirilir. Bu tədbiri iki ölkənin mədəni həyatında mühüm hadisə hesab etmək olar. Профессионализм, вкус и художественное решение. 30-dan çox rəsm əsərinin nümayiş olunduğu sərginin açılış mərasiminin sonunda rəssamlara Rusiya Azərbaycanlı Gənclər Birliyinin diplomları və hədiyyələri təqdim olundu. Elmira Seyfəddin qızı Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya bürosu Moskva.